Hər vaxtınız xeyir olsun. STV Xəbərin saat 17:00 olan buraxılışını təqdim edirik. Həddindən artıq qorxunun olması, özünü bəyənməmək və ayna qarşısında həddindən artıq çox vaxt keçirmək. Bunların heç biri narsist xəstəliyindən xəbər vermir. Əksinə, dismorfobiyadan. Dismorfobiya nədir? Özünü bəyənməmək və özündə olan, olmayan hətta qüsurları böyütmək. Daha ətraflı Fərid Yusifin materialında. Heç düşünmüsünüz, insanda kiçik bir kompleks, psixoloji bir xəstəlik halına gələndə nə baş verir? Belə insanlara tibdə dismorofobik insanlar deyilir. Belə ki, bu kimi fobiyalara olan insanlar hər hansı bir orqanın formasına və görünüşünə aludə olur, özünü bəyənmir və çirkin hesab edir. Hər kəs bunun normal olduğunu desə də, ona rahatdır və yenə də özünü çirkin hesab edir. Gündəlik işlərin içində, söhbət əsnasında, masa arxasında oturarkən özünü narahat hiss edir və insanların onu çirkin və ya qüsurlu gördüyünü hiss edir. Görünüş narahatlığını idarə etmək və ya müqavimət göstərmək çətindir. Bu insanın həyatından gündə orta hesabla 3-8 saat uğurluyor. Bu narahatlıqlar tez-tez rədd edilmə qorxusu və özünə hörmətsizlik, utanç, dəyərsizlik və sevilməzlik hissləri ilə əlaqələndirilir. Bundan əlavə bir çox xəstələr düşünürlər ki, digərləri ona baxaraq onlara lağ eləyir və çirkin göründüyünü də düşünürlər. Psixoloqlar bildirir ki, bu kimi əlamətlər daha çox yeniyetməlik dövründə təsadüf olunur. İnsanın yetkin yaşda dismorofobiyadan əziyyət çəkməsinin qarşısını almaq mümkündür. Ümumi olaraq bu problem yeniyetməlik dövründə daha çox baş qaldırır və bir çox hallarda yetişkinlik dövrünə qədər də uzana bilər. Nə qədər qəlbə səslənsə də, bu problem kişilərdə qadınlara nisbətdə eyni dərəcə təşkil edir. Ümumi olaraq araşdırmalar onu göstərir ki, vəsvəsə obyekti daha çox üz, üzdəki ləkələr, qırışlar, sızanaqlar, dəri problemləri, üzdəki asimetriya, daha çox dodaqlar, burun, ağız və diş problemləri, çənə problemləri daha çox təşkil edir və kişilərdə isə cinsi orqan problemi daha çox təşkil edir. Ümumi olaraq belə insanlar utanç hissi keçirirlər və sosial narahatlıq hissi keçirdiklərinə görə daha çox böyük və kiçik əməliyyatlara, plastik əməliyyatlara daha çox üz tuturlar. Təbii ki, bu əməliyyatlar heç bir nəticə vermir ya da nəticəsi çox qısa müddətdə olur. Təəssüflər olsun ki, bu kimi psixoloji problemləri olan insanlar gənc yaşda heç bir estetik problemləri olmasa belə əməliyyatlara müraciət edirlər. Bu insanlar çirkinlik qorxusundan hər yerdə və günün hər saatında özlərini bədbəxt hiss edirlər. Problemin qaynağı burada daha çox mənfi düşüncələr, sarışan, qarışıq, öz fiziki görünüşü ilə bağlı olan mənfi düşüncələrdir. Ona görə də belə insanlar mütləq şəkildə bir psixiatr, psixoloq yardımı mütləq şəkildə almalıdır. Yəni, həm paralel şəkildə psixoterapevtik metoddan istifadə olunur, həm də müalicəvi, yəni dərman müalicəsindən də istifadə olunmalıdır. Psixoterapiyada bizim istifadə etdiyimiz əsas metod CBT-dir, yəni kognitiv behavioral terapiyadır, hansında ki, biz düşüncələrə təsir edərək insanın davranışlarını, onun fiziki görünüşü ilə bağlı olan düşüncələrini, təbii ki, həm də bunun içində öz güvənini, özünü qiymətləndirməni və öz dəyərini artırırıq. Qeyd edək ki, əgər əlaqəli böyük xəstəliklər yoxdursa, bu insanlara öz imiclərində real bir düzəliş etmək üçün kömək etmək çox vacibdir. Həm də özünə hörmət üzərində dərin bir iş. Fiziki cəhətdən narahatlığın bir hissəsi qorunur, çünki insan həyatının digər sahələrini qiymətləndirmir və bu qüsuru bütöv edir. Digər tərəfdən öz dəyərlərinizdən asılı olmayaraq özünüzü sosial münasibətlərdən zövq almağınızı ortaya qoymaq vacib olacaq. Məsələn, tamamilə arıq olmasına baxmayaraq, davamlı olaraq mən yarım ölçü itirməliyəm kimi bir şey axtaran qadınlar var. Onun burnunun forması başqalarının burnu ilə müqayisə etməsi saatlar çəkə bilər. O, çənəsi ilə mübarizə apara bilər. Odur ki, bu kimi insanlar zamanında mütəxəssislərə müraciət etməli və yaranan problemi aradan qaldırmalıdırlar. Əks halda, bu problemlər həmin insanların yaşadıqları həyatlarını dözümsüz edir. Fərid Yusif, STV Xəbər.
Meyvələr qaraciyərin sağlamlığına mənfi təsir göstərir. Meyvələrdə fruktoza var, o qaraciyərdə qlukozaya çevrilir. Əgər fruktoza həddindən artıq qəbul edilərsə, o yağlara da çevriləcək. Bu yağlar isə qaraciyərdə yığıla bilər. Tərkibində süni əlavələr olan qidalar və qızardılmış qidalar da zərərli olacaq, deyə ekspert bildirib. Diyetoloq deyir ki, qaraciyər əslində təbii təmizləyicidir. Bütün toksinlər istənilən halda ondan keçəcək. İnsan nə qədər çox zərərli yemək yeyirsə, qaraciyəri onu emal etməklə bir o qədər yüklənir, deyə həkim bildirir. Diyetoloq belə bir nəticəyə gəlib ki, yağlı və şirin qidalar qaraciyər üçün zərərlidir. Onların ucbatından hepatoz yarana bilər. Dövrün aktual problemlərindən və xəstəliklərindən biri də diz ağrılardır. Bu, mütəxəssislər diz ağrılarının yaşının gəncləşdiyini bildirirlər. Xəstəliyin yaranmasının səbəbləri isə müxtəlif amillərlə əlaqələndirilir. Bu amillər hansılardır? Şahmin Qasımova materialında. Günümüzdə diz ağrılarına yaşlılarla yanaşı gənclərdə də rast gəlirik. Gənclər arasında bu hal fiziki aktivlik, idman zamanı ani hərəkət və ya travmalardan yaranırsa da, yaşlılarda bu ağrıların səbəbləri tamamilə başqa olur. Ortoped travmatoloq İhsan Şentürk STV xəbərə açıqlamasında bildirib ki, gənclərdə diz ağrıları, Minsk yırtıqları, dizin ön çarpaz bağ yaralanmaları, bağ zədələnmələri, yaşlı insanlarda isə qığırdaq yeyilmələri, artroza bağlı amillərlə bağlıdır. İlərləyən yaşlarda artroz, ən sık ağrı nədənimiz artroz. Artroza bağlı ağrı olur, hərəkət qısıtlılığı olur, ciddi yürümədə azalma olur, diz çöküb oturmaqda, çömelməkdə, mərdivən inib çıxmaqda, ciddi yokuş yürüməkdə, ciddi zorlanma olur. Daha ileriki aşamada da düz yol yürüməkdə zorlanma olur. Gənc yaşlarda isə travma sonrası bağ yırtıqlarında boşluq hissi, yine spor yapmada zorluk, koşmada zorluk olur. Yine menisküs yaralanmalarında isə takılma kilitlenme hissi, dizin hareket kısıtlılığı, diz belli bir açıda kilitlenir ve o şekilde açmakta çok zorlanabilir. Travmatoloq bildirir ki, bu cür xəstəliyi olan insanlar çəkilərinə xüsusi diqqət etməlidirlər. Həddindən artıq çəki və ya piylənmə, hətta gəzinti və ya pilləkənlə enmə və qalxma kimi adi fəaliyyətlər də diz oynaqlarımızda gərginliyi artırır. O, həmçinin oynaq qığırdaqlarının parçalanmasını sürətləndirərək artroz riskini artırır. Güc və elastikliyin olmaması diz travmaları riskini artıra bilər. Diz ağrıları simptomları ağrı ilə birlikdə müxtəlif simptomlarla, şişkinlik, qızartı və göynəmələrlə özünü biruzə verir. Risk faktörleri genç hastalarda, menisküs yırtıklarında veya ön çapraz bağ yaralanmalarında veya diğer bağ yaralanmalarında kontrol dışı spor, uygunsuz hareketler yapma veya bazen de kazaya bağlı olabiliyor. Özellikle diz çökmek, çömelmek veya zorlayıcı dizi aşırı zorlayıcı bükücü egzersizler yapmak tabii ki bunlar zorlayabiliyor. İlerleyici yaşlarda da en önemli şey koruyucu kilo tabii ki. Kilo ne kadar az olursa dizin artroz gelişme riski o kadar azalabiliyor. Tabii ki zayıf insanlarda hiç yok mu diye soracaksınız. Var, bunların genetik etkinliği de var. Ama kilo en hızlandırıcı etkenlerden biri ve uygunsuz hareketler dizimizi uygunsuz dediğim gibi diz bükücü ve zorlayıcı ve tekrarlayan mikrotravma dediğimiz hareketlerden korumak. Mütəxəssislər bildirirler ki, bütün diz ağrıları ciddi değil. Ancak bazı diz travmaları ve osteoporit kimi tibbi vəziyyətler müalicə edilmədikdə artan ağrılara, oynaqların zədələnməsinə və əlilliyə səbəb ola bilər. Diz travması kiçik olsa da gələcəkdə oxşar xəsarət alma riskini artırır. Bundan əlavə travmatoloq qeyd edir ki, sümükləri, əzələləri gücləndirmək lazımdır. Bunun üçün davamlı idmanla məşğul olmaq, yürüyüş etmək, əzələni gücləndirmək üçün idman hərəkətləri etmək mütləqdir. Şahmin Qasımova, STV xəbər. Cənubi Koreyada it əti qadağası fermerləri ayağa qaldırıb. Belə ki, Cənubi Koreya hökumətinin it əti yeməklə bağlı qadağası fermerləri yaman qəzəbləndirib. Onlar hökuməti 2 milyon iti paytaxt küçələrinə buraxmaqla hədələyiblər. İslahat əleyhədarları ilk növbədə təsərrüfat sahibləri parlament binasının qarşısında etiraz aksiyası keçiriblər. Onlar
Sözlərinə görə qadağa onların işlərinin sonu olacaq və bu səbəbdən də fermerlər təhdidlərə əl atıblar. Artıq ehtiyac olmadığı üçün milyonlarla iti küçələrə buraxacaqlarını bildiriblər. Qeyd edək ki, ölkədə restoranlar və qəlyanaltılar üçün itlər, donuz və ya inək kimi xüsusi fermalarda yetişdirilir. Onlar adətən 6 aydan 1 yaşa qədər kəsilirlər. Bax belə bu saatə sizə çatdırmaq istədiyimiz xəbərlər bunlardan ibarət idi. Saat 19-da yenidən görüşmək ümidi ilə sizə və yaxınlarınıza yaxşı baxın.